gözlənilməz hadisə, həyəcan dolu anlar, qanlı olay, ölümlə üz-üzə gələn məşhur. Ötən günlərdə səhəri qəza xəbəri ilə açdıq. Meyxanaçı Pərviz Bülbülənin duet ortağı müğənni Türkan Vəlizadə ölümlə can çəkişdi. Rəfiqəsi ilə birlikdə avtomobil qəzasına düşən Türkan hələ də xəstəxanadadır. Hadisə Hövsan yolunda baş verib. Yağışlı havada yola çıxan qızlar idarə etməni itirərək dirəyə çırpılıblar. Türkan Vəlizadənin vəziyyəti olduqca ağırdı. Müğənni əməliyyat masasına aparılmalı oldu. Müğənninin özü ilə görüşə bilməsək də, həkimi Nicatla söhbətləşmə fürsətini əldə etdik. Vəlizadənin vəziyyəti haqqında ən güvənilən mənbədən məlumat aldıq. Vəziyyəti ilk başda çox ağır olub, başqa bir klinikaya yerləşdirilib. Orada da nə lazımdırsa ilkin olaraq çox doğru müdaxilələr olunub, vəziyyətdən çıxarılıb. Xəstənin həm sol but sümüyündə, həm çanaq sümüyündə, hər iki tərəf asetabulumda sınıq var, sağ köprücü sümüyündə sınıq var. Bundan yanaşı döş boşluğu, qarın boşluğunda da küt travmalar olmuşdu. Bugün əməliyyat olundu, əməliyyat həm but sümüyündən, köprücü sümüyündən və çanağından bir əməliyyat oldu. Son zamanlar ulduzu parlayan müğənni səhnələrdən uzaq düşməli olacaq. Təxmini 8 həftə bir üzərinə basmayacaq ayağının, yeriməyəcək. Ondan sonra müəyyən bir fizioterapevtik mərhələni keçəndən sonra aktiv həyata başlayın inşallah. Bu yol qəzası müğənniyə yaman ağır başa gəldi. Vəlizadənin vəziyyəti dəyişkən olduğu üçün hələ də xəstəxanada ciddi həkim nəzarəti altındadır. 3 aydan sonra yavaş-yavaş əvvəlki həyatına qayıdar inşallah. Yəni belə deyim, yenidən bir əməliyyatlara ehtiyac olacaq mı? Yenidən əməliyyat bu implantların çıxarılma əməliyyatı ola bilər yaxın gələcəkdə. Bir də bunun oynaq daxili bir sınıq olduğu üçün çanağı gələcəkdə, irəlidə artroz ola bilər və ikinci bir əməliyyat 10-15 il sonra ola bilsin ki, ikinci ilə artroplastik əməliyyatı oldu. Yəni oynaq artroza gedərsə, bu çanaq oynağının artroplastikası əməliyyatı icra oluna bilər irəlidə. Ola bilsin ki, də olmadı, amma bu belə bir ehtimal var. Bülbülə ilə baş-başa verib, ard-arda uğurlu mahnılar təqdim eləyən müğənniyə deyəsən, gözdəydi. Ya da bilmədiyimiz başqa məqamlar var. O gecə, o yolda baş verən hadisəni ifaçının özündən başqa heç kim dəqiq nəql edə bilməz. Bütün cavabsız suallara Türkan ayağa qalxanda aydınlıq gələcək. Hələlik isə müğənniyə və rəfiqəsinə Allahdan şəfa diləyək.